Arzu nə deməkdir? Arzu nə deməkdir ümumiyyətlə? Arzu, bax belə deyim, bunu belə tərif eləmək olar. İnsanın gələcəkdə əldə etmək istədiyi istəklərə arzu deyilir. Gələcəkdə əldə eləyəcək, çatacaq. Bu istəklərə arzu deyilir. Xüsusiyyətləri nədir arzunun? Arzuların xüsusiyyəti budur ki, arzular nəhayətsizdir, sonsuzdur. Hədisdə də var ki, əl-əməl la qayətə ləh. Əməl sözü ərəb dilində arzu deməkdir. Biri var aynlə əməl, bu elə bizdə olan əməl. Bir də var həmzə ilə olan əməl. O əməl arzu deməkdir. Əl-əməl la qayətə ləh. Arzuların sonu yoxdur, nəhayəti yoxdur. Əvvəldən səbrim çatmır. Qoy arzunun bəndəli ilə əlaqəsini bir cümlə ilə də deyim, sonra yenə qayıdarıq. İnsan sonsuz olan Allah üçün yaranıb, düzdür? Allah sonsuzdur. İnsan onun üçün yaranıb, düzdür? Arzuları insanın ona görə sonsuzdur ki, o sonsuzluğa uyğun olsun insan. İnsan sonsuz olana can atır deyə arzuları da sonsuzdur. Bax, belə bir əlaqə var. Yaradılış məqsədi ilə arzular arasında. Yaradılış məqsədi Allahdırsa, Allah sonsuzdur deyə arzularımız da sonsuzdur. Arzularımız da sonsuzdur. Bu dünya arzularımıza cavab vermək iqtidarında deyil. Ay cavanlar, sizə müraciət edib deyirəm, Əl-Əleyhisselamın dilindən. Sizin rəyinizdə olan arzuları qarşılamaq gücündə deyil bu dünya. Bu dünyadan gücündən artıq gözləməyin əvvəldən sizə deyirəm. Sonra pis olacaq yoxsa. Qoyun bu acı reallığı sizə deyim. Dünyanın reallıqlarına baxanda arzuların əksidir. Bu dünya bizim arzularımızın əksidir. Bunu bilin. Əslində insan niyə xəyalpərəst olur cavanlıqda? Cavanlar xəyalpərəst olar da, düzdür. Onu bilirsiniz niyə görə? Baxır reallıqlara, görür ki, arzuları bu dünya mənə verməyəcək. Bunu görür. Başlayır arzuların xəyallarını qurub, xəyal aləmində yaşamağa, özünü aldatmağa. Bu vasitə ilə reallıqdan uzaqlaşır. Bizim arzularımız dünyanın reallığından artıq olur. Ona görə də görürük ki, bu dünya bizə verməyəcək onu. Başlayırıq xəyallar aləmində yaşamağa, oluruq xəyalpərəst. Başlayırıq ki, gələcəkdə birdən oldu da. Deyir, qatığı vururdu dənizə, dedilər, axı tutmaz. Dəniz bütün qatığa çevriləcək, bir də onun alveri ilə məşğul olacaq. Dedilər, olmaz, dedilər, amma olsa nə olar? Olmaz. Özü aldatma. Cavan buna üstünlüyü verir ki, bu acı reallıqdan qaçmaq üçün yalandan birdən oldu, oldu da, belə deyib, xəyallar qurur öz üçün. Biz görürük bu dünyanın reallığı acıdır, gələcəkdə çata biləcəyimizə ümid eləməklə yaşayırıq. Bu ümidlər bizə həyat verir. Arzu nədir? Arzu əlimizin çatmadığı istəklərimizə atılan körpüdür. O körpüdür. Biz bəzi şeylər istəyirik, əldə eləməmişik. Əlimizin altında deyil. Onlar arzuya çevrilir. Olur arzu. Diqqətlə qulaq asın ki, bunlar bu hissəsindən keçin bəhsin. Əlimizin çatmadığı istəklər iki cürdür. O istəklər ki, onlara çata bilərik, o istəklər ki, onlara çata bilmərik. Düzdür? Və başqa bölgə. İstəklərimiz neçə cürdür? Bir sıra istəklərimiz var ki, çox dəyərlidir. Dəyər onları istəməyə, bir sıra istəklərimiz var ki, istək olmağa dəyməz. Bizim üçün arzu olmağa yaraşmır. Arzu olmamalıdır bizim üçün. Bizim istəklərimiz dəyərli və dəyərsiz olaraq iki yerə bölünür. Və bizim istəklərimiz çata biləcəyimiz və çata bilməyəcəyimiz istəklər olaraq iki yerə bölünür. Bəzi arzularımız var ki, layiq də arzu olsun bizə, bəziləri var ki, layiq deyil. Və bütün arzularımız, istər layiq olduğumuz, istər olmadığımız, istər çata biləcəyimiz, istər çata bilməyəcəyimiz hamısı bizim şəxsiyyətimizi müəyyən edir, göstərir, şəxsiyyətimizə təsir göstərir. Bir insan öz vücud xəzinəsini dəyərləndirmək istəsə, özünə arzuları güzgüsündən baxmalıdır. Mən kiməm, nə dərəcəm nədir? Baxım görüm, nə arzulayıram. Arzular bizim şəxsiyyətimizin güzgüsüdür. Arzular alçaq və dəyərsiz olanda biz də alçaqlaşırıq, dəyərdən düşürük.
alçalırıq. İstər əldə oluna biləcək, istər əldə oluna bilməyəcək aşağı dərəcəli arzular bizi kör eləyir. Bizi kör eləyir. Reallıqları görmək qabiliyyətimizi itirir. Arzuları kiçik şeyə bağladıqda reallıqlar təhrif olunur. Zamana baxışımızda səhvə düşər oluruq. Ömür zamanı başlayıb bizə uzun görsənməyə. Adamlar real ömrü qədər yox, arzuları qədər yaşayır düşüncəsində. Bu da səhvdir. Çünki ömür real müddətdir, arzuladığım müddət deyil. Əl-əməlu hicabul əcəl, bu da hədisdir. Buyurur ki, əməl, əməl yəni arzu. Arzu əcəlin hicabıdır. Yəni sonu görsətmir adama. Adam aldadır, elə bilir son yoxdur. Arzular imkan vermir sonu görməyə. Heç nəyin sonunu görə bilmirik. Ona görə də düz proqram qura bilmir insan həyatı üçün. Arzu gözü kör eləyir, anlamaq qabiliyyətini insandan alır. Əgər insan aşağı dərəcəli şeylərə bağlansa, çatacaqsa da o arzulara, yenə də həqiqəti təhrif eləyir onun gözündə. Biz bəzi şeylərə dəqiq çata bilməyəcəyik. Bilirsiniz bunu? Biz bəzi şeylərə dəqiq bilin ki, çata bilməyəcəyik. Amma çox istəyirik çatmaq. Elə bilirik ki, çatacaq. O bizim yanlışlığımızdır. O qədər istəyirik ki, özümüzü aldadırıq, elə bilirik çatacaq. Bax, biz niyə ölümə inanmırıq? Bilirsiniz, niyə inanmırıq? Heç birimiz indi böyük olar da, üzr istəyirəm. Çoxumuz ölümə inanmırıq biz. Çoxumuz ölümə inanmırıq. Nə üçün? Çünki dünyada qalmağı çox istəyirik deyə. Çox istəyirik. Çox istəyiriksə, deməli qalacaq dünyada. Yox, nə dəxli var ki? Bizim çox istəməyimizlə dünyada qalmağımız arasında heç bir məntiqə əlaqə yoxdur. Amma biz məntiqə əlaqə qururuq. Biz özümüzü aldadırıq. Yüzlərlə adam gözümüzün qabağında ölür aparıb bastırırıq. Amma inanmırıq ki, özümüz öləcək. Niyə? Nə imkan vermir ölümü qəbul eləməyə, ölümə inanmağa? Nə imkan vermir? Qalmaq arzumuz. Biz arzulayırıq qalaq, elə bilirik ki, qalacaq həmişə. Arzu belə bir şey eləyir. Görün, arzu bizim başımıza nə bəlanı gətirir ki, ölüm kimi reallığı görməyə imkan vermir. Olmayacaq bir şeyin xəyalını qururuq beynimizdə. Gənclər xəyala qapılır arzular vasitəsilə. Niyə görə? Çünki görür, reallıqlar acıdır. Qaçmaq üçün xülya aləmində yaşayır. Arzunun o qədər təsiri var ki, 100% olacaq həqiqətləri görməyə imkan vermir. Adam qalmaq istəyir dünyada, düzdür. Deyir ki, sabah. Elə bilir ki, sabah nağd var. Sabah, belə qəşən deyir, sabah belə eləyəcəm. Ha? Hər gün deyir ki, sabah qalacam. Bir gün olacaq da bu sabah olacaq, mən olmayacam, düzdür. Deməli, bu arzumuz səhv arzudur. Bu bir gün olacaqsa, deməli, yanlış arzudur. Hansısa sabah sən olmayacaqsansa və əmin sən olacaq vaat, deməli sən arzu sənin fikrində həqiqəti təhrif eləyib. Arzu hərəkətə səbəb olur, düzdür? Amma arzu kiçik şeyə bağlansa, hərəkət o kiçik şeyə doğru olacaq və insanı kisildəcək. Və yaxud da arzu mümkünsüz bir şeyə bağlansa, mümkünsüz bir şeyi arzulasaq, mümkünsüzə doğru hərəkət eləyəcəyi və dalana dirənəcəyi axırda. Mümkünsüz bir şeyə ömrümüzü hədər eləyəcəyi. Düz yaşamaq üçün, çox uzatmayayım, qabiliyyətlərimizi düzgün dəyərləndirmək üçün arzu hicabını kənara atmalıyıq. Mənasız arzuları kənara atsaq, görəcəyik ki, bu dünyada sevsək də, sevməsək də hər şeyin bir sonu var. Deyə bilər, çünki bilirik də hər şeyin bir sonu var. Yox, bilmirik. Bilsək belə yaşamarıq biz. Bizim axı yaşayış tərzimiz onu göstərmir ki, biz hər şeyin sonu olan bir aləmdə yaşayırıq. Biz elə yaşamırıq axı. Adam sonu görəndə arzulardan azad olur. Arzulardan azad olanda daha doğrusu sonu görür və ağıllı olur. Əqəlün nas ənzəruhum fil əvaqib. Deyir, insanların ən ağıllısı sonu görənlərdir. Hər şeyin sonun olduğunu görənlər. Yalançı arzulardan azad olmayınca biz real aləmdə yaşamayacağıq. Arzu insanın mühərrikidir, insanı hərəkətə gətirir. Allah bunun üçün arzunu qoyub ki, insan hərəkət eləsin. Alçaq və dəyərsiz şeyləri insan arzulayanda hərəkəti nə olur? Səhv istiqamətdə olur. Səhv yanlış istiqamətdə hərəkət eləyir və potensialından istifadə eləyə bilmir.
İnsana arzu lazımdır. Arzu olmasa insan hərəkət eləməyəcək. İsa Peyğəmbər baxır, görür bir adam tər tökür, yer belləyir. Baxır İsa Aleyhisselam Allaha deyir ki, İlahi, arzunu aldav onun ürəyindən. Deyir, Allah arzunu çıxardır, bu dərhal oturur yerə, soyur, iş görmür. Həzrət İsa deyir, indi arzunu qaytar. Arzu gələn kimi yenidən durur, təzdən əzmdən başlayır işləməyə. Arzu mütləq lazımdır insana. Arzu olmasa hərəkət olmaz. Arzu cavanların hərəkəti üçündür. Gərək cavanların içində arzuları öldürməyək. Biz arzuları necə öldürürük cavanların içində? Bax, bura qulaq asın. Tərbiyə eləyən insanlar, uşaq tərbiyə eləyənlər buna diqqət eləsin. Cavanın arzularını biz necə dəfn eləyirik? Cavanı acı və kiçik, balaca, məhdud dünya ilə məhdudlaşdırırıq. Deyirik ki, yaşayış elə budur. Dünyada bu təbliğat gedir də, elə deyil. Yaşayış elə budur. Sonra reallıqları göstəririk. Deyirik, dünya belədir, filandır. Belə olanda nə olur? Arzularla coşub daşan cavan görür ki, yaşadığı dünya bu arzuların cavabı deyil. Nə olur? Sönür. Sönür. Eşqi söndürür onun içində. Şadlıq onu tərk eləyir və bədbin olur. Hər cinayət desən eləyəcək bu. Hər cinayət desən eləyəcək. Amma arzular insanları sonsuzluğa çağırır. Cavana desək ki, sonsuz aləm yoxdur. Nə var bu dünyada? Maddi təfəkkür, materialist düşüncə budur. Cavan qalır necə? Sonsuz arzularından məhdud dünyanın içində. Nə günə düşür, gör. Arzular çox, dünya məhdud. Təzad yaranır. Nə olur? Onda biz cavanı yalancı xəyalpərəstlikdən azad eləyirik, düzdür. Amma söndürürük onu. Düzdür, bu cavan xəyalpərəst deyil, realistdir. Amma məhdudlaşır baxa dünya ilə. Və arzular da coşub daşır. Görür, dünya çox dardır, nə olur? Depressiya düşür. Məyus olur. 20 yaşında, 80 yaşda kişi kimidir. Bəs neyin əməli? Biz ki, görürük, cavan ürəyində arzular coşub daşır, sonsuzdur. Onu sonsuz aləmə bağlamalıyıq. Deməli ki, ay cavan, bu arzular ki, sonsuzdur ya sənin ürəyində. Dünya ona cavab verməyəcək. Amma bil ki, elə bir aləm var ki, arzuların hamısı orada gerçəkləşəcək. Bəli, belə dua eləsək, Allah səni bütün arzularına çatdırsın. Əgər əbədiyyətə bağlasa, onda düz duadır. Əbədiyyət sənin arzularının cavabıdır. Axirət sənin arzularının cavabıdır. Qoy arzuları cavanın sonsuza qədər pərvaz eləsin. Sonsuzluğa bağlı onu, hərəkətə gəlsin, yuxarı getsin. Dünyada çatmayacaq arzularına yönəl də onu, başqa ünvan göstər. İndi axırına çatdıq söhbətin. Bəs dedin ki, bəs bayaq dedin ki, mənə deyə bilərsiniz. Çatmayacaq arzulara bağlansan, kör olarsan axı, düzdür? Dedim axı bayaq, insan çatmayacağı arzulara bağlansa, kör olacaq. Bəli, dedim. Amma dedim ki, arzular ya alçaqdır, ya yüksək. İnsan çata bilməyəcəyi alçaq arzulara bağlansa kör olacaq. Çata bilməyəcəyi alçaq arzulara. Amma yüksək arzulara dünyada insan çata bilməyəcək onsuz da. Amma bu arzulara bağlanmaq lazımdır. Arzu çox yüksəkdirsə, elə ona çatmaq. Bir insan ki, arzusuna çatıb o insan deyil. İnsan son nəfəsinə qədər arzusuna çatmamalıdır. O arzu nədir? O arzu Allahla görüşdür. İnsan o yüksək arzuya doğru hərəkət eləyir, ona uyğun xəyallar qurursa, o gözəldir. Aydındır? Yəqin ki, aydındır. Yüksək arzu Allahdır. Kumeyl duasına baxın. Ya qayətə amalil arifin, əleyhissalam deyir. Ey ariflərin arzularının nəhayəti. Sözün qısası, insana arzu olmağa layiq olan sonsuz varlıq var, Allahdır. İnsan dünyada ona doğru nə qədər hərəkət eləsə də ona çatmır. Ancaq gedir ona tərəf, can bədəndən çıxanda ona çatır. Bu yüksək arzu çatmayacağım bir arzu, dünyada çatmayacağım bir arzu sənə arzu olmağa layiqdir. Cavanları aşağı dərəcəli arzulardan qopartmalıyıq. Yüksək arzulara bağlamalıyıq. Yüksək arzu da Allahdır, Allahdır, Allahdır.
İnsan Allah axtarır. İnsanın arzularının cavabı Allahdır. Ona görə deyir ki, yalançı arzularla özünü məyus eləmə. Bu dünya sənin arzularını verə bilməyəcək. Amma arzular aşağı dərəcəli olacaqsa, az qalır söhbətimə, aşağı dərəcəli olacaqsa pisdir. Pisliyi nədədir? Ya çatacaq arzuya, çatan kimi sönəcək. Bir arzuya ki, çatdın o sönəcək bilin. İnsan yaranmayıb o arzu üçün yaşasın ki, dünyada ona çatacaq. Çatsın sönəcəksən. İnsan yaranıb o arzu üçün yaşasın ki, həmişə ona doğru hərəkətdə olsun son nəfəsinə qədər. Ona görə 80 yaşda Arifə baxırsan, gözündə ümid işığı var. Şövqlə, ləzzətlə yaşayır. Çünki qarşıda arzusuna çatacaq. Arzusuna çatacaq. Ya çatır sönür dünyəvi arzu. Ya da ki, alçaq olur, əldə eləyə bilmirsən, əldə eləyə bilməyəndə də məyus olursan. Bəli, əzizlər, biz acı dünyada yaşayırıq, düzdür. Bundan qaçmaq üçün xəyala qapılırıq. Xəyali dünya qururuq özümüzə. O da real dünya deyil. Bu pisdir, xəyal aləmində yaşamaq. Əgər yalançı xəyal aləmində yaşamaqdırsa, pisdir. Həqiqətin xəyalını qurub yaşayırsansa, çox da gözəldir. Çox da gözəldir. Mən sual verirəm sizə axırda. Bu dünyanı niyə belə məhdud yaradıblar? Qəribə bir şeydir. Uca arzusu olan varlığı gətirib qoyub dar dünyanın içinə. Arzusuna baxır, dünyaya baxır, görür ki, mütənasib deyil. Bu dar dünya, bu uca arzuları qarşılamaq gücündə deyil. Elədir? Bu nə üçün belə olub? Onun üçün ki, görəsən, dünya arzuları və cavab vermir və bundan qopasan bir dəfəli. Biz yenə də deyirik, yox, neyiniyim? Neyiniyimi qoy kənara, vermir cavab. Sən böyük arzularla özün sənin, məqsədli səni göndəriblər dar bir yerə ki, bu dar yerdən qopub arzularını əbədiyyətə aparasan. Səni buna görə yaradıblar. Biz neyiniyirik? Biz başlayırıq dünyanın özünü təhrif eləməyə xəyallarımızla. Biz özümüzə xəyali dünya qururuq, yalancı xəyal aləmində yaşayırıq. Amma əslində biz doğrudan da elə xəyal aləmində yaşamalıyıq. Amma əbədi aləmin xəyalı ilə dünyada çata bilməyəcəyimiz arzuların əbədiyyətdəki ünvanını tapmalıyıq və onun xəyalı ilə yaşamalıyıq. Bu ləzzətli həyatdır, bu əsl həyatdır. Bu həyat insanın bütün potensialını hərəkətə gətirir. Deyir, biz zikri ki, aşə qəlbi dualarda deyir, səni yad eləməklə qəlbim kef eləyir. Aşə, yəni ləzzətlə yaşayır. Reallıqlar adamla rahat eləməlidir, bəli. Bu dünyanın reallığına baxırsan, görürsən, qocalıq var, ölüm var, xəstəlik var. Narahat eləməlidir, bəli. Nə nəticəyə gəlməli? Bu nəticəyə gəlməli ki, bura mənim yerim deyil. Bu arzularla ki, məndə var, bura mənim yerim deyil. Bəs mənim yerim haradır? Mənim yerim Allahın qucağıdır, ağuşudur. Çünki o sonsuzdur və mən sonsuzluq istəyirəm. Və belə adam xəyaldan da ləzzət alıb yaşayır. Bunu deyəsən, Raci yazıb. Raci. Səhv eləmirəmsə. Raci yazıb. İki misrasıdır, deyim. Keçmişdə də demişəm. Deyir, künci bəlada fikrin ilə lal oturmağı qəsri behişdə söhbəti huraya vermərəm. İki misrada hər şeyi yerləşdirib. Künci bəlada fikrin ilə lal oturmağı qəsri behişdə söhbəti huraya vermərəm. Deyir, cənnətə dəyişmərəm bu xəyalı. Dünyadakı mənim xəyalım səni düşünməyim. Başqalarının cənnətdə hurilərdən aldığı ləzzətdən artıq ləzzət. Ona görə deyirlər, Arifin dünyadan aldığı ləzzət başqalarının cənnətdən aldığı ləzzətdən üstündür. Gör, Arifin cənnəti nədir? Arif insanların. Allah insanların içində bir xüsusiyyət qoyub onu təmin eləməyə bilməz. Allah bizim vücudumuzda istifadəsiz bir dənə də xüsusiyyət qoymayıb. Bizim xüsusiyyətlərimiz haqqında təkcə bir şey istəyir Allah bizdən ki, yerində istifadə elə. Allah bizim ürəyimizdə xəyallar qoyub, arzular qoyub, amma deyib ki, dünya bu xəyal və arzuların yeri deyil.
və gənclik arzu dövrüdürsə çox yaxşıdır. Arzu olmasa hərəkət olmaz. Arzuları uzaq nöqtələrə bağlayın, ay cavanlar, ay gənclər. Onda sürətlə hərəkət eləyəcəksiniz. O zaman acı dünya reallıqlarının içində xoşbəxt olacaqsınız. Arzu yüksəyə aparacaq sizi. Ey insan, sən sonsuz arzularla dolub daşırsan və bu çox gözəl bir xüsusiyyətdir. Özvə sonsuz bir hədəf tap, özvə yaraşan hədəf tap. O da bir şeydir, sonsuz olan Allahdır. Başqa sənə hədəf olacaq heç nə yoxdur. Dünyada sən arzularına çatmayacaqsan. Allahın arzusu ilə yaşamaq bir xoşbəxtlikdir dünyada. Və bu xəyalpərəstliyidir, amma real xəyalpərəstliyidir. Gözəl xəyalpərəstliyidir. Bəziləri, axırda bir cümlə bunu deyim və sözümü bitirim. Bəziləri insanı xəyaldan qopartmaq üçün neynirlər? Sərt dünyanın reallıqları ilə insanı tanış edirlər. Sonra qalanını göstərmirlər. Deyir ki, sən ki, bu qədər arzulursan, ay qardaş, bu dünya belədir, burada çatmayacaqsan var arzu. Yaxşı, bunu söndürdün. Bunu söndürdün. Dünya cavab verməyəcək. Sönür dünyadan. İşin yarısı deyə bu. İşin yarısıdır bu. Yaxşı elədin, bunu söndürdün, amma işin ikinci yarısı var. İkinci yarısı nədir? Sonra deyirsən ki, bəs sənin bu arzularınla neynəyək? Gəl gedək peyğəmbərlərin qapısına, peyğəmbərlər sənə desin ki, sonsuz bir aləm yaradıb Allah. Sənin bütün arzularının gerçəkləşəcəyi yer oradır. Ondan sonra təzdən həyat eşqi gəlir cavana və cavan başlayır hərəkət eləməyə. Ələl-İslamda bu metoda müraciət edir. Dedim ki, acılıq var, amma arxasında şirinlik. Ələl-İslam acı reallıqlardan danışır. Qoca atadan, ömrünün sonunu yaşayan atadan, arzusuna çatmayacaq balasına, övladına bu reallıqlardan sonra keçid eləyir ki, reallıq ki bu qədər sərtdir və sənin arzularına uyğun deyil, özvə doğru düzgün bir arzu tap. Özvə doğru düzgün bir arzu tap. Biz deyirik ki, sabahla könlümüzü xoş eləyək, sabah yaşayacaq. Ələl-İslam deyir ki, kim ümid edir ki, sabah yaşayacaq, kim sabah yaşamaq istəyirsə, həmişə dünyada qalmaq istəyir. Çünki hər günün sabahı da var, sabah, sabah. Burada oturanlara sual verirəm. Sabah burada var olmaq istəyirsinizsə, deməli, dünyada həmişə qalmaq istəyirsiniz. Bu sizə mani olacaq. Peyğəmbər deyir ki, gözümü qırpanda bilmirəm ki, açanda varam ya yox. Bu adam şad yaşamır, yox. Bu adam şadlığı başqa yerdən alır. Bu adam şadlığı əbədiyyət eşqindən alır. Bu qədər söhbət çox idi, mən qısaltdım ki, vaxt imkan verdiyi qədər danışım. Allah təsirli eləsin inşallah. Əudu billəh minəş şeytanir racim, bismillahir rahmanir rahim.